Mürvət, bizi eşidirsənmi? Son vəziyyət necədir? Yanğından nə xəbər var? Bir də xatırladaq, Sumqayıtda ötən gecə Azərşəh sənaye parkında yanğın baş verib. Dövlət Yanğınsöndürmə Mühafizə Xidməti, yanğınsöndürmə mühafizə bölmələri çağırış üzrə gəlb olunublar. Söndürülməsi istiqamətində müəyyənliyişlər görülmüşdür. Görülmüşdür, ən son bəli. vəziyyətdə Mürvət desin, necədir vəziyyət? Yenə tüstü gəlir orda. Bəli, bəli, hazırda biz burdayıq və Az əvvəl Fövqəladə Hallar Nazirliyinin yaydığı bir məlumat var idi ki, artıq yanğın söndürülü və biz də burdayıq və bunu müşahidə edirik. Yanğın söndürülüb. Hazırda müvafiq qrupun əməkdaşları, işçilər çalışırlar. Orda konstruksiyaların sökülməsi və digər tədbirlər həyata keçirilir. Fövqadə Hallar Nazirliyi və Baş Patroluq tərəfindən yaradılan istintaq qrupu tərəfindən araşdırmalar aparılır. Yəqin ki, irəliyən saatlarda daha geniş məlumatlar veriləcək. Yanğının dəqiq səbəbləri bilinəcək. Araşdırmalar bu istiqamətdə gedir. Bir bir daha xatırladaq ki, yanğın Ötən gün təxminən 17:00-dan sonra baş verib, 17:26-da Fövqəladə Hallar Nazirliyinin yanğından xilas etmə briqadasına zəng gəlib və onlar əraziyə ezam olunublar. Gecə ərzində yanğını söndürməyə çalışdı adətə qurban əməkdaşları, səhər saatlarına demək olar ki, bundan müvəffəq olduqlar və biz də ha deyirəm müşahidələrimiz də göstərir ki, yanğın artıq söndürülüb və ərazidə işlər gedir. Dəqiq səbəblər məlum deyil və araşdırmaların sonundan biz hər hansı bir məlumatı əldə edəcəyik və bunu da tamaşaçılarımızla bölüşməyə çalışacağıq. Təşəkkür edirəm. Təşəkkürlər. Müddət çox sağ olun. Ətraflı bilgiə görə hər şey qaydasındadır. Böyük bir təhlükədən, bəladan sovuşduq deyə bilərik. Çünki böyük bəla deyəndə ki, böyük yanğın oldu, amma nəticəsi çox şükür ki, insan tələfat edilən nəticələnmədi. Daha böyük ərazilərə yayılmadı. Vaxtında lokallaşdırıldı, düzdür. Uzun müddət çəksə də hər halda görünür yanğının miqyası böyükdü. Mübarizə çətin oldu, amma bacardı biziməmək yanğın söndürmək xidmətindəməkdaşları. Onlara da təşəkkürlər. Böyük çətin işlərin ötəsindən gəlirlər. Var olsunlar.